Fəqani müəllim, Ragnik maraqlı açıqlama da verib. O bildirib ki, Avstriyada Azərbaycan klubları izlənilir. Xüsusilə Qarabağ çox tanınır. Onların Avroliqada Leverkusen Bayern'e qarşı oynayacağını da bilir. Qarabağla maraqlandıqlarını və Bayern'de yaxşı formada olduğunu bildirib və həmin oyunda hər cür nəticənin qeydə alınacağını da vurğulayıb. Aslında Bayern bugün elə Almanya çempionatında da ön pillələrdə gedən bir komandadır. Bu il çox olduqca yaxşı təsir bağışlayırlar. Təbii Qarabağ artıq biz ötən verilişdə də biz barədə danışdıq. Artıq Avropada Qarabağda bir brand komanda kimi artıq tanınır və nəinki Avstriyada bir çox Avropa ölkələrində artıq Azərbaycanı Qarabağa görə tanıyırlar. Yaxşı ki, Qarabağ var. Bu ölkənin futbol belə deyək də üzün ağardan bir komandamız var. Əgər Qarabağ olmasa, Azərbaycan futbolu haqqında hansı fikirdə olarlar, bunu demək çətindir.